Baxın, əsərdir, bax, təncənə qəbəs olur, qospital əytidir, heç kim baxmır. Baxın, görürsünüz, əsərdir, ölür burada. Kanalımıza daxil olan bu görüntülərdən də məlum olur ki, əsgər güllə yarası alıb və tənginəfəsdir. Lakin ona qospitalda heç bir yardım göstərilmir. Hadisəni video lentə alan şəxs həkimdən ona yardım etməsini tələb etsə də əsgərə yaxın durmurlar. Növbətçi döysən, gəl nəzarət elə. Gəl nəzarət elə, gəl. Bax, ölür. Nəfəsi gedir. Gəl nəzarət elə, adın nədir sənin? Adın nədir? Gəl nəzarət elə. Gəl xəstəyə nəzarət elə. Bax, gəlmir. Gəlmir, bax, həkimdir, gəlmir. Gəl bura. Gəl bura, gəl bura. Bax, xəstəyə ölür, baxmırlar. Baxın, ay cana. Gəl nəzarət elə də, gəl bax, həkim növbətçi döysən. Gəl bax, da bu vəziyyətdə adam göndərlə, ölür yetə. Gəl bax da həkimi. Gəl bax da uşaq həyəcanlanan kimi təngə nəfəs olur. Ciyərinə güllə dəyib. Bax, gəl bax, apar müayinə elə bunu. Apar saxla bunu burada. Saxla. Rədd eləsin bizi. Nə deyirsən? Nə deyirsən? Gəl uşağa, bax uşağa, müalicə elə uşağı. Bax, tez ol, tez ol uşağa bax ölür canını. Tez ol. Mən bilmirəm, tez olun.